Polis Akademiyasının yaranmasının 100 illik yubileyinə həsr olunmuş tədbir keçirilib. Daxili İşlər Naziri Vilayət Eyvazov bildirib ki, 1921-ci ildə milis nəfəri və komandir kadrları hazırlayan məktəb statusunda yaradılmış bu tədris müəssisəsi akademiya səviyyəsinə qədər yüksəlib. Ulu Öndərin ölkə rəhbərliyi etdiyi dövrlərdə böyük inkişaf yolu keçib. Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində bu təhsil müəssisəsinin maddi texniki bazasının tədris prosesinin əhəmiyyətli şəkildə təkmilləşdiyi diqqətə çatdırılıb. Müəllim və kursantların istifadəsinə müasir tədris korpusları və texnoloji avadanlıq, yeməkxana və yataqxanalar, idman kompleksi, virtual təlim otaqları, poligon, zəngin fondu olan elektron kitabxana, xarici dil mərkəzi, konferans zalı verildiyi vurğulanıb. Nazir bildirib ki, ötən 100 ildə bu təhsil müəssisəsinin məzunlarının ümumi sayı təxminən 25 min nəfər olub və bugün daxili işlər orqanları üzrə şəxsi heyətinin 82%-i ali təhsilli hüquqşünaslardır. Məzunlardan 25 nəfər ali rütbələrə, 12 nəfər Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vilayət Eyvazov bu təhsil ocağına əvvəlki illərdə rəhbərlik etmiş polis veteranlarını da təbrik eləyərək onlara akademiyanın 100 illiyi münasibətilə hazırlanmış döyüş nişanlarını təqdim edib. Təntənəli mərasim akademiyaya yeni qəbul olunan kursantların andiçmə mərasimi və şəxsi heyətin tribuna önündən keçidi ilə başa çatıb.